Ve bugün biz Avropa mətbuatına dikkat etirsek, yəqin ana siz də baxmısınız. Qarabağdan həqiqətən çox danışırlar və xüsusilə bayaq qeyd elədiyim Çexiya, İsrail və digər komandaları, ümumiyyətlə məsələn elə MDB ölkələrinin komandalarını götürək, misal çəkirlər və Qarabağın göstərdiyi oyun və nəticələrindən danışırlar. Bu mənada düşünürəm ki, get-gedə Azərbaycan çempionatına düzdür. Buna baxmayaraq yenə də maraq yoxdur, amma Qarabağın oyunçularına, hətta Qurban Qurbanovun adı artıq Lazio ilə çəkilir. Türkiyə mətbuatında qeyd olunur ki, Fənərbağça və Qalçıray hətta Qurban Qurbanovla maraqlanır. Juninho'nun Beşiktaşı keçmə ehtimalı yaranıb. Hətta qeyd olunur ki, Almaniyadakı Bayrə qarşı oyunu canlı izləmək üçün Beşiktaş nümayəndələri oraya yollanacaqlar. Film ilişkisine razıyam ki, həqiqətən də yani, hansısa bu bizim o mən Avropa hələ mən daha doğrusu nə deyizim? Az önce qeyd edizim bir adımlıqdır. Yəni mən ən çox təəssüflənim nəyə görə bu oyunda qələbənin əlindən çıxması. Çünki Qarabağ çox yaxın idi sensasiya imzatmağa. Türkiyə mətbuatı, Rusiya mətbuatı yazır, Avropa mətbuatı çox yaxın idi və bunu xüsusi qabardılar. Və mən əminəm ki, əgər bu oyunda Qarabağ qələbə qazansaydı, Bayern uzun müddət o seriyası qırılsaydı, bütün Avropa tam fərqli. Bütün manşetlərdə Qarabağda məhz olmazdı. Baxmayaraq ki, yenə yazdılar, amma şikayətindən çox yazacaqlar. Bəli. Ona görə, amma o artıq, bəli. Yəni, hamı da yazıb ki, Bayern güclə xilas oldu. Bəli, təbii ki, son anda. İspaniyanın marka, Almaniyanın bil. O ki, qaldı digər məsələlərə. Yox, açıq o yazılan informasiyalarla mənim də qarşıma çıxır. Əksəriyyətini ciddi qəbul eləmirəm. Yəni, Qurban Qurbanovla bağlı bir məsələ. Mən düşünürəm ki, Qurban Qurbanov yəni ki, Qarabağdan getməyəcək, elə burada da işləyəcək. Juninho-nun bağlı bəli, olan iddiaları bəli, real qarşılayıram. Çünki adam keçən oyunda yaxşı oynamışdı, onun əvvəlki oyunda yəni artıq özünü göstərir və artıq onun adı hallanır. Düzdür, real bir təklif yoxdur. Real bir, hələ bir ciddi bir mənbə yoxdur. Sadəcə söz-söhbət var, amma yəni ola bilər ki, gələn növbəti günlərdə buna rastlaşdırdım, bunu da təbii qarşılayacağım. Olacaq. Artıq cavab verilib, çox eyfariyaya qapılırıq, hələ Qurban Qurbanovla bağlı, Lazio ilə bağlı. Lazio'nun mətbuat katibi Sinibaldi belə bir açıqlama verib ki, Qurban Qurbanov gündəmimizdə deyil. Bizim Sarı ilə 2025-ci ilədək müqaviləmiz var. Xarici media bu barədə çox yazır. Yəni, bilmirəm, bunu... Məncə bu sadəcə peşəkar yanaşmadır. Yəni, olsa belə, indiki halda öz məşqçilərinə qarşı... Anlaması belə xoşdur. Yəni, Lazio üçün bir klubun rəsmi açıqlama verib Qurban Qurbanova bağlı məsələyə münasibət bildirməsi. Bu artıq İtaliya mətbuatında, bəlkə də Qurban Qurbanova tanımayanlar da belə maraqlanacaq. Bu kimdir görürsən ki, Lazio artıq buna bağlı rəsmi açıqlama verib. Yəni, düşünürəm, bu da artıq, bunun özü də bir uğurdu. Mən bunda bir uğur hesab edirəm ki, Qurban Qurbanova adı rəsmi şəkildə İtaliya mətbuatında, Lazio klubun mətbuatında yaydığı açıqlamasına adı hallanır. Əslində elə Bayer Leverkusen-i də, mənə gəlir ki, Bayer Leverkusen-i də maraqlanmalıdır Qurban Qurbanovla. Çünki xəbər olunsa çox güman ki, yayda gedəcək, yeni baş məşqçi axtarırlar. Baş məşqçi də var da. Yəni, Bayer-i də çox yaxşı tanıyırız da.